Algoritmika Beynəlxalq Proqramlaşdırma Məktəbi ilə birgə 4 9-cu sinif şagirdləri üçün təşkil edilən kod saatı rəqəmsal gələcəyə addım 2022-ci il Respublika müsabiqəsinin qalibləri bacı-qardaşı olub. Birinci, digəri isə biri birinci, digəri isə ikinci yer tutub. Qaliblər 249 nömrəli məktəbin şagirdləridir. Birinci yerin sahibi olan Hənifəzadə İnci 5-ci, ikinci yer tutan qardaşı Əli isə 8-ci sinifdə oxuyur. İncini imtihana qardaşı hazırlaşdırıb, amma maraqlısı ondadır ki, birinci yerin sahibi Əli yox, İnci olub. Əli müsabiqənin olacağını keçən ildən bilib. Hazırlaşanda da bacısına təklif eləyib ki, sən də mənə qoşul. Deyir, onu öyrətdim və birgə qalib olduq. Python biraz çətin biraz çətindir, ona görə ki, mən ikinci yer tutdum, amma inanmırdım da birinci tuta biləcəm. Ona görə ki, elə də çox eləməmişdim. Amma bacıma inanırdım, çox yazmışdı. Gələcəkdə IT işnik olmaq istəyirəm, oyunlar qurmaq, sonra proqramlaşdırma. İnci isə gələcəkdə informasiya texnologiyaları mütəxəssisi yox, həkim olmaq istəyir. Onlar çox xoşbəxtdilər ki, mən birinci yer tutdum. Və bizi belə alqışlayırdılar çox. Mən bu informatika fənini çox sevirəm. Mən nəyi ən çox bilirəmsə, belə ona olacam. Amma istəyirəm həkim olmaq. Müəllimləri deyir, hər ikisi informatika dərsini kifayət qədər yaxşı oxuyur. Daim texnologiya ilə maraqlanırlar. Bu səbəbdən də yarışda qalib gələcəkləri gözlənilən idi. Dərsdə çox əla sərbəst tapşırığı yerinə yetirir. Yəni ki, bizdə qiymətləndirmə, yəni summativ qiymətləndirmələr belə onlayn formadadır. Yəni onun da ötəsindən çox yaxşı gəlir. Hamısından 5 alır. 70% gözlərdim ki, qalib gələ bilər. Bir müəllim kimi, yəni İnci ilə qürur duyuram. Yəni bu istər müəllim üçün, istər məktəb üçün bir fəxrdir. Yəni inşallah uğurları daha davamlı olar, bol olar. Onu da deyək ki, bacı-qardaşın qalibiyyəti sayəsində 249 nömrəli məktəb ilk dəfə proqramlaşdırma müsabiqəsinin qalibləri sırasındadır. Səbinə Qurban, Emil Rızayev, ARB Xəbər.